21 May 2021 yıl saat 11:30. Hörmətli izləyicilər, bura Yardımlı rayonunun tarixini, etnografiyasını, keçmişini bugün özündə ehtiva edən Yardımlı rayon tarixşünaslıq muzeyi və onun salonu. Yenə də maraqlı qonaqlarımız var, həm yerlərimizdir. Hər zaman paytaxtdan işığı düşən biz üçün gurur verici olan ziyalılarımız, həm yerlilərimiz bizim qonağımızdır. Bir neçə dəqiqə əvvəl onlar qəfildən muzeyə daxil oldular və muzeyin salonunda onlar üçün ekskursiya apardıq, maraqlı həm söhbət oldu. Keçmişdən, bugündən, xüsusən gənclərə vətənpərvərlik tərbiyəsini genişləndirmək məqsədilə maraqlı söhbətlərimiz oldu. Və qərara gəldim, elə bu söhbətin məxsini bu video sujetə yazaq. Elə hesab edirəm ki, bizim kanalın izləyiciləri üçün maraqlı olar. Çünki hər ikisi maraqlı şəxsiyyətdir, hər ikisi bizim yardımlıdan boy verib, paytaxtda özləri üçün yaxşı kariyerlər quran, tanınmış bizim həmyerlilərimizdir, qürur vericidir. Hər ikisi də bizim yardımlının, necə deyərlər, axarlı, baxarlı, gözəl kəndlərimizdən biri olan Ostayır kəndindəndir. Ostayır kəndinin o sovetlərin intibah dövründə ali təhsil alan və hər zaman o birlərə örnək göstərilə biləsi ziyalılarımızdır. Birini yəqin ki, tanıyırsınız, Hafiz İmam Nəzərli belə bir imza ilə Respublika mətbuatında, Respublika mediasında yaxşı tanınan senarist, yazıcı, publisist, istedadlı bir şəxs. Mən hər zaman onunla qürur duymuşam, çünki onun paytaxtdan ayrı-ayrı layihələrini televiziya ekranlarında izləmişəm. Sənədli filmləri üçün yazdığı senariləri, o cümlədən onun ayrı-ayrı məqalələrini internet resurslarından bəhrələnməklə oxuyanda istər-istəməz onun istedadına sözün həqiqi mənasında yəni mən heyran olmuşam. Özü də çox gözəl, alicənab və həddən artıq təvəzzökarım bir bizim ziyalımızdır. Digər isə yenə də Ostayır kəndindən bizim hər zaman fəxr elədiyimiz ziyalılarımızdandır. Özü Səngəçal, bildiyimə görə Elnur müəllim qeyri-neft sektorunun qeyri-neft sektoruna xidmət üzrə qrupun rəisi. Yəni, balaca bir, necə deyərlər, ucqar yarımlıdan, balaca bir kənddən gedib, özü, bax, öz yüksək təhsil almaqla, belə bir mütəxəssis olmaqla yaxşı kariyerinin sahibi. Amma bununla bərabər bu hər ikisi doğma kəndi ilə el obası ilə nəfəs alan adam. Xeyriyyə işlərində də onun məlumatım var. Elnur müəllim tez-tez yardım gəlir və xüsusən xeyriyyə işlərində Ostayır bələdiyyəsinə yaxından kömək edir. Ayrı-ayrı abadlıq işlərinə aparılmasını elə Hafiz müəllim də onunla həmkardır. Amma Elnur müəllim xüsusən bu işdə onun payı var və mənə də müəyyən adam, internet resurslarında belə adamları təbliğ elədiyimə görə onun haqqında çoxlu danışıblar. Əhsən deyirəm hər iki ziyalımıza. Ümumiyyətlə, məsələdən uzaqlaşmayaq və hər iki ziyalımıza bu gözəl məkana xoş gəlmişsiniz deyirəm. Sağ olun. Bizlər də hər zaman belə ziyalılarımızın bu ehtiramla bizim muzeyimizə gəlişini bizi həddinə artıq işimizə daha yaxşı yanaşmağa stimullaşdırır, həvəsləndirir. Ona görə hər sizə təşəkkür edirəm. Sağ olun. Hafiz müəllim, elə ilk öncə sizi elə sizə təqdim edeyim. Qoy izləyicilər onu daha çox tanısınlar. Və Hafiz müəllim söz adamıdır. Hafiz müəllim hər zaman ekranda sizin layihələrinizi görəndə həqiqətən fəxr edirəm. Bu yaxınlarda bizim elə kəndinizdən deyəndə bütün mahalda şöhrətli olan axın rütbəsinə qədər elobamızın qəbul etdiyi, bax bu titülü qəbul etdiyi rəhmətli Mirzə Müştaba haqqında bir məqalənizi mən oxudum. Sonradan onun yarımı səsi qəzetində də oxuyur. İkinci dəfə təkrar oxudum.
Orada sizin yazı manierasına, ümumiyyətlə intellektualıza, çünki o yüksək intellektdən o yazı doğulur da və heyran olmuşam. Xoş gəlibsiniz müzeyimizə. Çox sağ olun. Mən birinci növbədə deyim bərbaşdan ki, bütün hər şeyə görə biz orta məktəbdə bizi yetişdirən, formalaşdıran müəllimlərimizə minnətdarıq. Xüsusilə mənim ədəbiyyat müəllimim bu sayədə mənim ustadım Mehdi Həsənova minnətdarım. Siz əlməlim, mən kəndə növbəti gəlişimidir, mən anamı baş çəkməyə və atamı qəbrini ziyarət eləməyə gəlmişdim və muzeylər günü o birisi gün qabaq düşündüm ki, anaya baş çəkmək, atanın qəbrini ziyarət etmək nə dərəcə vacibatdırsa, vacibdirsə, eyni səviyyədə düşündüm ki, bu muzeyə baş çəkmək və fədakar, bunu xüsusi vurgulayıram, fədakar yardımlı tariximiz elə fədakar əməkdaşlarını siz başda olmalı, təbrik etmək də bir o qədər zəruridir, belə düşündüm. Elnurla da bir çoxdan da görüşmürdə yaşıyordu. Yəni, mənim də fəxr elədiyim, qürur duyduğum, həmişə özünün zəkası ilə, itiqalı ilə, bacarığı ilə, qabiliyyəti ilə, texnoloji, çağdaş dünyanın tələbindən doğan müasir texnoloji standartlara yüksək səviyyədə yiyələnməklə həmişə irəli getirmişəm. Bugün çox böyük, yəni siz bayaq qeyd etdiniz kimi, Ostar kəndindən çıxıb belə bir qrup rəhbəri olmaq, belə bir məsuliyyətli sayı rəhbərliyi eləmək hər halda asan bir iş deyil və xırda məsələ deyil. Elə Elnurla biz üstə düşdü gəldi, qərar gəldi ki, gələk biz birinci növbədə həm muzey işçilərini təbrik edəyək muzey günü münasibəti ilə, eyni zamanda bizim müqəddəs vətən müharibəsindəki yardımını verdiyi şəhidlərlə bağlı biz bilirdik ki, burada mən sosial şəbəkələr üzərindən izləyirdim, mütəmadi mən yardımlı diyarşılası muzeyini həmişə izləyirəm və baxaq o şəhidlərlə bağlı, o güşəyə baxaq, o sərgiyə baxaq və belə deyək, haradasa bəlkə ola bilsin ki, bizim də bir fikrimiz oldu gələcək bu tədbirlərlə bağlı. Elə məhz bununla bağlı biz gəldik, qərar aldıq, görüşək, sağ olun, bir daha biz şad olduq ki, doğrudan Elnurla bayaq elə söhbət edirdik ki, nə yaxşı siz varsınız, nə yaxşı bu muzey yaranı və Allah muzeyin ilk rəhbəri Mirəz müəllimə rəhmət eləsin. Və bugün onun ənənəsi çox böyük, onunla davam elətdirilir. Yenə deyirəm, burada istənilən bir sahədə bir xətt olur, bir ana xətt olur, leitmotiv olur, qırmızı xəttlə keçir. Və bu muzey üçün bugün hakim olan qırmızı xətt fədakarlıqdır. Çünki mən bilirəm, bugün yardımda, Uzqar rayonunda çətindir. Yəni, bir o qədər maddiyyat da yoxdur, imkanlar, amma dişlə, dırnaqla, bəzən öz cibimizin hesabına filan, dosta tanışa, xayiş eləməklə, yəni bütün bunlarla bu güşələri yaratmış. Bilirsiniz, milli məfkürə millət üçün vacib şərtdir. Milli məfkürə olmasa millət yaşaya bilməz, millətin imzası olmaz. Milli məfkürənin yaşaması isə tarix vacib şərtdir. Yəni, Atatürk'ün, böyük Atatürk'ün bir sözü vardır. Tarixini bilməyən coğrafiyasını itirər. Və tarixi bilmək lazım və tarixi bu günləri gənc nəsələ öyrətmək lazım ki, bu sənin keçmişindir. Bu sənin uluların haraydı, oradan gəlir, o qədimlərdən gəlir, o harayı qulaq az və sən bu harayı gələcəyə ötür. Ki, bu, o deməkdir ki, Azərbaycan yaşayacaq, Azərbaycan var olacaq. Və yəni, hər kəs kəndini sevməlidir, hər kəs rayonu sevməlidir. Kəndini rayonu sevməyən adam bütövlükdə Azərbaycanı sevə bilməz. Və bugün bu muzey həm də onu təqdim edir. Öz izləyicilərinə ki, kəndinizi sevin, obanızı sevin, hər daşın, hər çiçəyin qədrini bilin və bunu təbliğ edin. Beləliklə, siz ümumilikdə Azərbaycanlı, təsəvvür ki, Azərbaycan belə iyi bir xalıdır. Çeşnilər var da, hər bəzəklər var, naxış ilmələr atırlar. Hər rayon, hər kəndə, hər oba bir çeşnidir, bir ilmədir. Bütün bunlarsa Azərbaycan məmləkət xalısını ortaya qoyur. Ona görə, var olun, mən sizə minnətdaram, sil görəşdə, mən həmişə izləyirəm və muzey eyni zamanda çox böyük bir missiya yetirir. Şəxsən siz sosial şəbəkədə bütün insanların yardımının qurulmasında, təşəkkür tapmasında, inkişafında, elm təhsil səhiyyəsində həvəssiz xidmətli olan insanları o qədər gözəl təbul etsin, o qədər gözəl, geniş, ətraflı məlumat verirsiniz və burada vacib bir şərt var. Yəni burada sosial kateqoriyasından, hansı kətdən, kimin qohumusu olmasından filandan açısından olmayaraq və sizin o bir gözlə baxmaq prinsipiniz var. Hər kəsin ad günündən tutmuş, anım gününə qədər o qədər gözəl o təbliğat gedir ki, və yenə deyirəm, heç bir fərq qoymadan. Buna görə var olun.
Siz böyle iş görürsünüz. Ben düşünürüm ki aslında ben ne arzulardım ki? Yardımdan çıkan iş adamları var ki, yani bir var ki kimse imkanı var biraz. Cüzi kömeğidir, bu başka mesele. Bir de var konkret iş adamıdır, yani sahibkardır. Böyük müesseler var ve devlete de vergi ödeyir, kömeğler deyilir. O adamlara ben üzüm tutup derdim ki, gelin arada bir ilde bir defa yardımın müzeyine bakın ve ben muasir dövre uygun teknoloji avadalıklarının alınmasında, daha operatif diye ki bu tehlike mesela olmasına yönelik avadanlığının alınmasına kömek edin, el uzadın ve diye olabilir müzeyin karşısında her hansı bir, yani bir yeni bir güçlerin yaranmasına vesaire. Herhalde buna Medeniyet Nazırı da itiraz edilmez. En azından öz tarihimizle. Tarih, yardım bu tarih. Biz evvelmen bakıldık oraya. Ona düşürsen, o giyimler, o tüfeğler falan, evet. Bir anlık adamı aparır. Adamı bir duygusal bir alama aparır. Alama aparır. Yani o dövre düşürsen ki, benim oğullarım, benim ecdatlarım burada gezirler, bu daşlarda gel, bu ağızlarda gezirler, bu bulaklardan olan su içimler. Yani bunlar çok çok lazım. Niye derim? Ağacın kökü yere çok derin gittiğince tabii ki o ağac möhkem olur da zelzeli. Ve bu müzeyi, tarih müzeyi bugün siz hemen o ağacın kökünü her hansı bir fesattan koruyorsunuz. Onu temizliyorsunuz, onu belki kurumaktan, o çat veren torpaktan falan koruyorsunuz ki o ağac möhkem dursun. Çünkü ağac möhkem olduğunda onun bağrı, bəhrəsi gelecek nesillerde bizim sabahımızdır. O sabahımız da çok möhteşem şekilde beyinleri, zekaları yenilenecek ve ışınlanacak. Ona göre bir daha ben size minnettarım. Çok sağ olun müəllim. Yani doğru dediniz, bizim işimizde sizin kimi ziyarıların verdiği kıymet bizi daha yakışa basılandı. Diğer taraftan yani biz gözlemediğimiz halde siz bizim kapımızı açıp içeri daxil olmalıyız ve niyetiniz birbaşa vətən müharibəsində şəhidlərimizin ziyarəti, digər tərəfdən də muzeyə bu 18 maydır. Bu bizi hədsiz dərəcədə sevindirir. Elə bu yaxınlarda bizim işıqlı ziyarımız Mir Mahmud ağa bizim qonağımız oldu. Allah ona can sağlığı versin. Xəstələrimizə Allah ona can sağlığı versin. Tezliklə şəfasını tapsın. Biz nə qədər fərəhləndirik. Biz açığın deyib, bayaq dediniz, biraz adamlarımızdan diləyirik. Bir tərəfdən bu, elə, necə deyirlər, adamlar son dövrlər qayğı problemləri çox olduğuna görə muzeyə gəlişin tamaşaçıların seyrəyirliyi. Digər tərəfdən də yəni, müəyyən adamlar, elə, necə deyirlər, o keçmişinə bir gəlməliyik. Ona görə də biz qərara gəldik ki, artıq 7 ilə yaxındır ki, biz internet resurslarına istifadə etməklə, bir növü muzeyə gəlməyən tamaşaçılar üçün biz muzeyi internetə çıxartdıq. Yəni, artıq yardım tarixi yaşanasılı muzey internetdədir. Və orada bildiyiniz kimi yardımlının bütün tarixi, keçmişi bu günü buradan gəlib keçir. İnanırsınız ki, Hafız müəllim, yardımı da ayrı-ayrı rayon rəhbərləri işləyiblər. Bu adamların da həyat və fəaliyyəti ictimaiyyət tərəfindən necə yaddaşlarda qalmağı da bu muzeydən keçir. Ona görə də biz həmin materiallardan istifadə etməklə insanlara bu muzeyimizin informasiyasını çatdırırıq, rayonumuzun keçmişini və eyni zamanda yardımlının tanrı səxavəti, gözəlliklərini də, olan təbiət gözəlliklərini də adamlara çatdırırıq. Biz bunun sayəsində yardımlıya son dövrlə hesab ayrı-ayrı turistlərin gəlişini də biz izləyirik, yəni müşahidə edirik. Hətta bu yaxınlarda Fransanın səfirliyin əməkdaşı da, Belçika səfirliyin müavini də turist kimi gəlmişdi. Onlar bizim internet səhifəmizdən yardımlı haqqında öyrənib və bizim rayonumuza səyahət etmişdi. Əlbəttə, sizlərin bizə olan ehtiramı, diqqəti bizi daha yaxşı işləməyə fərəhləndirir. Ona görə biz sizlərə təşəkkür edirik. Sizin kimi ziyalıları biz burada necə deyərlər, görməyə daha çox alışmaq istərdik. Var olun, ehtiram və diqqətə görə. Bayaq da yəni, biz sizi təqdim edəndə sizin kənddən boy verdiyinizi dedik.
Kent o zaman keçmiş illərə qayıdır. Təbii ki, biz muzey işçisi olaraq mühafizəkarlıq bizdə biraz təbii, biraz çoxdur. Biz ötən illərin nostaljisi ilə qaydanda yaxşı tərəfləri daha çox xatırlayırıq. Xatırlayırıq ki, keçmiş illərdə Ostar kəndindən çoxlu ziyalılarımız, bu gün şükürlər olsun ki, bax ikisi kəndə işığı düşən, həm də rayonumuza işığı düşən adamlar, bax o kənddən boy veriblər. Elə hesab edirəm ki, gənclərə nümunə olmalıdır ki, hesablayanda biz görürük ki, orta məktəbinin məzunları nə qədər istedadlar yetişdirib. Bu istedadlar bugün yardımı ziyalı ordusunun qaymaqlarındandır, qaymaqlarındır. Amma son dövrlər elə bir onlar seyrəlibdir, seyrəlibdir. Ona görə də siz necə düşünürsünüz? Bu gənclərə nə tövsiyəniz var? Xüsusən öz doğma kəndinizə. Bu məni də narahat edir açıqca. Yəni istər təhsilin səviyyəsi, son illər demək olar ki, bir-iki nəfərin gedib qəbul olması, abituriyyətlərin yəni müsbət bir xəbərlə geri qayıtması, istər münasibətlər, yəni bizim dövrümüzdə biraz başqa bir müəllim-şagird münasibətləri vardı. Yenə deyirəm, mən bu gündə məsələn, mən Mehdi müəllimi görəndə çəkinirəm, ustad. Mən bu sinif rəhbəri İbrahim Nəbiyevi görəndə biraz çəkinirəm. Yəni, və bu gün də mən Qəbir Sinanın yerində Firsad müəllimin, Balayar müəllimin bir Fatih oxuyuram. Yəni, o doğmalı var, o müəllim tamamı, o işıq vardı. Biraz onu, məncə onun üzərində müəllimlər düşünməlidir ki, necə eləmək ki, o boşluq, uçurum yaranıb, o bir qaranlıq yaranıb, bu qaranlığa bir balaca işıq salmaq lazımdır. Bəlkə də, indi, Elnur bəy daha yaxşı bilər nəyi, çünki daha çox xarici mütəxəssislər işləyir. Yəni, əslində bu da yer gəlmişəm fəxirdir ki, yəni, o stayrlı bir nəfəri xarici mütəxəssislər, İngilizlər tərəfində elə belə yox, yəni, böyük bir dünyada məşhur bir şirkətin mütəxəssis tərəfindən qəbul olunması və yüksək səviyyədə qəbul olunması. Yəni, bu daha çox xaricdə bu sosial innovativ təhsili var, daha çox modern yanaşma sistemi var, biraz kreativ düşüncə var, deyək ki, təhsilin gedişatında. Bəlkə, hansımızı mən təkif eləyərdim ki, elə Elnurla indi çıxanda söhbət eləyərdim, deyək ki, o bir uşaqlar, dostlar var, bizim kəndimizdə olan ziyalılar var, onlarla bir gün yığışaq. Ən aşağısı bu formada, məsələn, 83-84-də, 82-83-84-də orta məktəb qutarmış 3 dənə sinif yığışıb, oturublar belə məcəyində filan, nə bilim, bir yeməkli və orada müzakirə eləmək ki, dostlar necə eləyək ki, müəllimləri də dəvət eləmək ki, necə eləyək ki, buna bir yol tapaq, yol axtaraq ki, hansı formada, məsələn, deyəndirəm, mən yazı adamıyam, mən təhsillə əlaqəm yoxdur, amma mən ADO Universitetinə yaxın olmuşam və onların təhsil metodunu kifayət qədər yaxşı bilirəm. Orada tamamilə başqa bir mühit var, başqa bir dünya var. Amma Elnur İngilizlərlə birbaşa işləmiş adamdır, kurslarla filan, o ola bilsin daha çox təkliflər verdi. Başqa bir dostumuz da ki, ola bilsin ki, sırf təhsillə bağlı kimsə ola bilər, o metodla bağlı yenilik verdi və bunu mən o zaman bunu təklif edirəm ki, yığışaq və oturaq müzakirə eləyək ki, necə elə həm müəllimlərə də ki, o problemdən çıxardır, çünki doğrudan da çox pis şeydir. Məsələn, məni bir ostaları kimi məni narahat edir ki, niyə yoxdur gəlmələr, uşaqlar yoxdur. Mən çox sevinirəm, məsələn, elə İlqar Mehdi Həsənin o da ki, sosial şəbəkədəki müəyyən müzakirələr çıxardır, kəndə işıq çəkilməsindən bağlı, təşəbbüslər göstərirlər filan bunlarla bağlı, bulağın düzəlməsi və s. Hətta kəndin adını dəyişdirməsi qədər. O başqa məsələ ki, orada fikir ayrılığı vardır, bəziləri konservativ yanaşma da var, elmi cəhətdən də əsaslandıran başqa bura. Amma hər halda pis yaxşı təşəbbüsün göstərilməsi belə, mən çox sevirəm ki, aha, nəsildə nəsə var bu indiki nəsildə, gənclərdə nəsə var. Amma bu azdır, çox azdır, işıq azdır. Yəni, biz səcədə hamı çörək düşür, hamı təbii ki, istəyir evində yaxşı evi olsun, şərait olsun, mal evi olsun. Amma bir balaca daha çox bu tərəfə ki, işıq yönəlməlidir ki, yaxşı bu kəndin sabahı nə olacaq? Məsələn, dağılmış, virana qalmış yurt deyirlər də, var bütün kənddə. Virana qalmış yurt görəndə, uçub dağılmış ev görəndə, bir adamın içindən bir sızıltı keçir ki, niyə?
Niye mənim kəndimdə? Və ya dağılmış bulaq görənlərdir. Və bütün bunlarda dağılmış hasar, yəni bugün məsələn çörəyin belə bəzən kənd adamlarının gəlib çörək zavoduna yardım alması belə biraz adamı narahat edir ki, yəni hanı təndir çörəyin məsələyi, o təndirin o düzəlməsi, yəni rəhmətli Zərvə Şəxalı bizdə o vaxt edirdi, adətən təndiri qurur. Yəni, İndi hazır onu da belə standart qəlbə almışlar. Yəni, bax bu arxetiplər deyə bunlar hamısı. Bunlar folklorumuzdan, milli düşüncədən, tarixin özündən gəlmiş şeylərdir. Təndirdir, lavaş çörəkdir, o dastar daşıdır. Mən Alarda son dəfə biz bir film çəkəndə orada gördük, Alarda kəndini çəkdilər. Nehrədir, nehrənin çalxalanmasıdır. Nə bilim o yüyürüydür, nəmlidir. Samovar, indiki müasir elektrik samovarı yox, dədə-baba samovarı, belə iri samovar, indiki müasir peç yoxsa çiliyə düzəltdi orada yox, o, odun peçi, şey, kərpicən falan. Bax, bunların hamısı nədəndir? Ümumiyyətlə, təhsil zəif olanda, ümumi baxışda, məsələn, baxacaqsınız ki, təhsil zəifsə, ən zəif filmlərə, ən belə düşkün seriallara baxır hocama, nə bilim, musiqi, ən belə primitiv, bəsit musiqilərə qulaq asır, klasik musiqi yaddan çıxır. Birinci növbə təhsil. Onun üçün də mən tövsiyə edərdim ki, nə olar, qoymayın da bu kənd, yəni o tənəzzülə doğru gedər. Ay gənclər, xahiş edirəm, oxuyun, valla çətin bir şey deyir. Mən bu dəqiqə 55 yaşımda mən düşünürəm ki, ay da biraz keçmiş olsaydı mən ədəbiyyat filan yox, fizikanı da oxuyardım, maraqlıdır, biologiyanı da oxuyardım. Keşke olardı, ben gelirdim Amerika'da okuyardım falan. Yani vallahi billahi çok güzel şeydi. Təhsil adı insana her şey. Bak Ernur yaxşı bir söz dedi. Yani onun oğlanları çok böyle fəxr olması bir şeydi ki, Türkiye'de okuyup ve Türkler gelip özleri bunu aparırlar. Almanya'da işleyir. Yani müasir teknoloji metodları bilen bir uşaqlardı. Kimsə hazırsa bir, kimsə bu. Deməli, yüksek səviyyədə peşəsini mənimsəyib aparırlar. Nə qədər çətin olsa, nə qədər həmişə olub, ay, adamın var filan bunlar. Amma yüksək peşəkarı nə qədər olmayan harası aparacaqlar. Ona görə üzümü turam ostların gənclərinə, uşaqlar, o solun sınıf uşaqları 9-10-da, 11-da oxuyanlar. Nə olar, Allah eşqinə, oxuyun. Oxuyun, təhsil alın, savad alın. Qoymayın bu kənd tənəzzülə geçsin. Bu kəndin adısanı olub, bu kəndin ustaları olub, bu kəndin ilahiyyatçı alimləri olub, bu kəndin musiqiçiləri olub. İlk dəfə Meydan Məsləkə Teatrı ki, Azərbaycan teatrının kökü, onun əsasını bəlkə də özü də bilmədən Allah can sağ versin, Göylağa kişi. Toylarda sazı çalıb və xanağa indi bu düzdür, musiqini atırıb. Amma xanağa bu sazı götürürdü və xanağa da nağarada aşıqalının, aşıq əsgərin deyişmə, digər aşıqalın deyişməsi düz özlərindən bədətini demirlər, amma hər halda deyirlər. Və toylar, o üç günlük toylar ki var, senar yazılmırdı, amma senar üzü gelirdi. Bugün kim gələcək, sabah kim gələcək, bugün deyişmədi, ikinci gün toy axşamı, sonra bazar günü gün artıya yaxın bəy oynayacaq, necə olacaq. Bütün bunlar hamısı, yəni xalçalar toxuyurlar. Bilmədən filan xalçalar, yəni bunlar hamısı bir zənginliydi. O zənginliyi qorumaq üçünsa, gəlin gənclər, uşaqlar, oxuyun, nə olar? Yenə deyirəm, xarş edirəm, Allah eşqinə təhsil alın və təhsillə bağlı, mən inanıram ki, bilirəm ki, Elnurda, məndə, Telmanda, nə bilim, Çingizdə, kimi bütün nə qədər uşaqlar var, dostlar var, hamısı kitab lazım olarsa, hər hansı bir kitab, o ixtisaslaşmış sahə üzrə. Biz sizə təşkil edirik. Tək siz oxuyun. Allah sizi qorusun və o günü gözləyir inşallah. Çox sağ olun. Tam doğrudur. Yəni, birisi yalanın öz doğma kəndinə, doğma gənclərinə tövsiyəsi. Çox gözəl yəni, nəsiyyətdir mən deyilər. Düzdür. Yəni, tam da pesimist olmayaq. Yəni, bugünkü gənclik bu vətən müharibəsində öz sözündə idi, Hafsı Məlim. Hə, o... Yəni, şəxsən, sizin kəndinizdən şəhidimiz Qüdrət Adışıov və o Dəlləhli kəndinə, sizin Ostayır və Dəlləhli cəmat, bir cəmat. İzbati ərazi var. Sadəcə ad fərqi var. Biz də o qədər qohum qardaş olubsunuz ki, tam doğma bir kənd, belə bir subyekt deyərdir. Və burada Dəlləhli kəndindən də Xetənin, yəni Xüsitəynətin dəstənin qəhrəmanı
Zahir zahirliyinin qəhrəmanı belə gənclərə nümunədir. Amma gəlin etiraf edək ki, gələcək texnik əsir idi. Getdikcə oxumaq əsir idi. Ona görə də gənclər o məktəblər, istər dərləhli məktəb, istər Rostayın kənd məktəbindən daha çox gənclər elm və texnikanın dalınca getmək və oxumaq, oxumaq, yenə də oxumaq. Bax, bu prinsipini. Və oxuduz siz, gəldiniz bu zirvəyə çatdınız da. Gəl açıb deyək ki, 80-ci illərdə Respublikada yardımlı rayonu əhalinin sayına görə ali məktəbə qəbul olunanlar sırasında birinci idi. Və o zaman yenə də ittifaqın, keçmiş ittifaqın, SSR-nin müxtəlif məşhur universitetlərinə, institutlarına qəbul olunanlar sırasında da yenə yardımlı əhalinin sayına görə birinci idi. O zaman inaqarovni belə bir termin var idi, qəbul olunmaq. Mən bildiyimə görə Elnur müəllim ilk inaqarovnidən qəbul olan və mükafat da gələk ki, əsgər olsa. O da bu gün Kiyevdə özdə AVS sənayesinin yox, o da elə politexniki qurtarıq, indi bəli, universitetdən docentdir. Docentdir, maşallah da, özdə hər ikinizdə ümumiyyətlə sizin kəndə hamısı zəhmətkeş bir ailənin, sadə bir ailənin övladı oxuyub, nəhəng bir universitetin məzunları və ondan da sonra təsəvvür edək ki, yardımların ucqar bir kəndinə gidib, Kiyevdə hansısa bir universitetdə sən docent işləyəsən, bu özü böyük uğurdur və yaxud hansısa bir xarici, bayaq dediyiniz kimi, Elnur müəllim, xarici mütəxəssislərlə VIP-nin şirkətidir də gərəkdir. VIP şirkəti də Azərbaycandan hər mütəxəssisin üstə dəyərlər var. Ona görə də yəni bunlardan örnək götürmək. Bax elə fürsətdən istifadə edib mən sizi də bura ona görə dəvət etdim ki, digərlərinə örnək olsun. Elnur müəllim, sizin əvvələn kariyeranıza görə təbrik edirəm. Digər tərəfdən xeyriyyə işlərinizə də alqış deyirəm. Və ümumilikdə biz gənclər əvvələn xahiş edərdim ki, siz, Hafiz müəllimi bütün o televiziya ekranlarından bizim yardımlı sakinləri daha yaxşı tanıyırlar, fəxr edirlər. Amma siz hiç tanımırlar. Öz haqqında bir informasiya verin də bu izləyicilərimiz tanısınlar sizi. Özüm haqqında danışaram, amma öncə deyim, Hafiz müəllimimizə hər şey danışdı, sağ olsun. Ondan sonra demək biraz çətin deyil. Amma yenə də öz sözlərimi deyim. Birincisi, siz təbrik edeyim keçmiş bayramımız münasibəti ilə. Çox sağ olun. Düzdür, təbrik elədiyi bir sosial şəbəkələrdə qoşulduq bütün insanlara. Amma belə canlı bir yerdə görüşməyimiz həqiqətən də çox qürur verici oldu bizə. Eyni vaxtda da heç deməmişdir. Yəni biz bura gələndə Hafiz müəllim də gəlib eyni vaxtda çıxmalı çox gözəl oldu. Uzun illik vaxtlardır görmüşdür bir yerdə. Muzeyə qaldıq da, muzey çox gözəl muzeydir. Sağ olun, Allah sizi əllərinizi var eləsin. Hafiz müəllim dediyi kimi elə öz əziyyətinizlə bu hamısını gətirib ərsə eləmişsiniz, çıxartmışsınız. Özü çox gözəl eksponatlarınız var. Başqa muzeylərdə olmuşam mən, dünyanın digər ölkələrində də gəzmişəm. Elə muzeylər var, 50 dəfə bundan böyükdür, ancaq bu qədər isə eksponatı yoxdur onun içərisində. Tək və silahlar olan bir kvadrat metrə 10-15 dənə tüfəng düzmüşsünüz. Onların başqa yerlərdə hər bizim adlerini qoyurlar və yazırlar onun haqqında. Bu nədir, neçənci ildir, hardandır, informasiyalar yəni olurdu. Siz bütün hamısını bir yerə yığmışsınız, çox gözəl kampanya. Sizə uğurlar arzulayıram ki, daha da genişləndirəsiniz, daha da çox sizin eksponatlarınız olsun, qonaqlarınız olsun və öz yardımlı dostlarıma, yerlərimə, tanışlarıma da deyirəm ki, kəndə yolu düşəndə gəlin bu müzeyə dəyin. Gəlin, baxın bu eksponatlara. Mən ikinci ildir gəlirəm, ikinci dəfədir, hər gələndə olurum. Dünən bacımın ad günə gəlmişdim, fürsətdən istifadə elədim, elə gəldim. Həm Əli bəyi də gördüm, çox sağ olsun. Görəndə də elə bildim ki, biz çoxdan bir-birimizi tanıyırıq, görmüşük. Yəni, bu şəbəkələrdə o qədər yazışmışım, o qədər izləmişəm mən onu. Onu deyəndə, yəni onun simasında bütün yardımını, muzeyin, yartıveni, bütün bunların hamısı mənə elə doğma gəlirdi ki, elə görən kimi, elə bil ki, biz çoxdan üçün görüşürük, dostluq, danışırıq, oxumuruq və belə. Əl-Safa müəllim də sağ olsun, daim şeylərini oxuyuram, çox gözəl. Bilirəm ki, birlikdə siz əl-ələ vermişsiniz, İlqar müəllim də edir. Ekran
arkasında da cümlü ama həmişə o da təbliğat aparır, çox gözəl başlanğıcdır, bu çox gözəl başlanğıcdır, dalı gəlsin. O ki, qaldı bu təhsillə əlaqədar danışdığımız. Mən elə düşünmürəm ki, mən biraz real baxıram həyatda, yəni realistəm. Bilirəm ki, hər şey yaxşı olacaq inşallah, düzələcək. Bizim Ostar kəndi olsun, Dəlləli kəndi olsun, ümumiyyətlə yardımların olsun, bu Azərbaycanın bir cuşəsidir, balaca bir cuşəsidir. Azərbaycan isə dünyanın bir balaca nöqtəsidir. Yəni bu qlobal dünyada gedən bu prosesdir, bizə də təsir edir. Bugün təhsilə, insanların cavanlara, gəncliyə olan bütün hamısı. Təzə ayrılmış dövlətik, hələ neçə yaşımız var bizim. Olsun o biri qonşu, SSR-nin dağılmış o biri dövlətlərdir, heç də bizdən yaxşı deyirlər. Onlar yeri gəlmişdən bizdən də aşağıdadılar, səviyyəcə, təhsilcə. Yenə bu çətin şəraitdə bizim övladlarımız tapıb, güc tapıb özlərində yenə də oxuyurlar, yenə çıxırlar insanlar, çox gözəl biliklərini nümayiş etdirirlər. Mən inanıram, tezliklə bu düzələcək, bütün qlobal dünyada düzələn kimi bizdə də bu da daha yaxşı olacaq. O qədər dedi ki, məncə, valla bilmirəm ki, bundan sonra nə deyim, sualınız varsa, özüm haqqında deyəndə ki, hə, ilk o dediyiniz İnaqalodni qurtaranlardan biri mən idim, mükafat müəllimlə bir yerdə girmişdi, hə, Kiyev Politexnik İnstitutuna, o bir fakültədə oxuydu, mən başqasından o bir yerdə idik, bir institutda. Bəli, qurtardı, məskərliydə oldum mən, SSR məskərliyə, o vaxt aparmırdılar əskərliyə. Mən özüm könüllü yazılı, Əfqanistanda iştirak eləmək istəyirdim, mən də basdılar Sibirə. Bəli. Dedilər ki, niyə gedirsən Əfqanistana, inanmadılar, ay, belə filan, götürüb Sibirə basdılar, normal. O da mənzum bir həyat dərsi oldu, çox gözəl. Getdim ikinci kursdan, starşına qayıtdım 2 ildən sonra. Onun da mənə köməkliyi oldu, sonra hərbi xafirdədə komandir oldum, qutardım, indi ofisiyyəz qapasam. İşlədiyim yerdə Sangaçal terminalıdır. Ondan əvvəl mən bildiyimə görə siz Kiyevdə yaşamışsınız, sonradan gəlmişsiniz. Gəldim Azərbaycanda, Gipramor Nefti Qaz deyirdilər, o institut var idi. O vaxt aslanlar onlar Ruslar və ermənilərdən ibarət idi həmin institut. Azərbaycanlar çox az idi və onlardan biri də mən gəldim ora, işlədim. Bir müddət işləyəndən sonra vəziyyət pis idi də o vaxtı, qazanc çətin idi, baş çıxartmaq çətin idi. Yenidən qayıtdım Kiyevə, biznesinə məşğul oldum Kiyevdə. Öz biznesim var idi. 2000-ci ildə gəldim Azərbaycana, 2000-ci ildən yenə başladım vətəndə qalmağa, yaşamağa. Və bir şirkətlə qəbul oldum, müsabiqə yoluyla. Elə o vaxtdan elə çalışıram burada. Öz ixtisasımla başladım, kip avtomatika, nə deyirlər onu Azərbaycanda, yoxlan. Kontrol nəzmiyyət edir, bu orada, hə. Onlardan, ondan nəzarət ölçü cihazları. Bəli, o ixtisasdan başladım, öz ixtisasımdan onun yüksək səviyyəsinə çatdım, supervizora gedər. Və sonradan artıq öz ixtisasımı dəyişdim, keçdim rəhbərlik səviyyəsinə, menecmentə. Bu cümlə indi qeyri-neft sektorunda şöbəni idarə edirəm, rəisim. Çox gözəl, biz də sizinlə qürur duyuruq və sizinlə fəxr edirik. Çox sağ olun. Və elə hesab edirik ki, sizlər gənclərə örnəksiniz. Və digər tərəfdən də sizə alqış deyirik. Çünki bəzi düzdür, yardımlardan boy veriblər. Onlar görürsən ki, o megapolisdə o qədər başları qarışıqlar, doğma yurt yada düşmür. Amma sizləri biz ona görə çox istəyirik ki, bu cəmaat ona görə çox istəyir ki, daimi yəni bir ayağı yardım olur. Bəli, mən övladlarımı da elə yetişdirmişəm. Baxmayaraq, böyük oğlum Germaniyadadır, indi o da yardımlığına nəfəs alır, o da yardımlığına... Maşallah. Bəli, yardımlığı ilk xəritəyə salanlardan, Google-a salanlardan biri də o olur. O 7-ci sinifdə idi, neçəni sinifdə, 6-cı sinifdə idi. O vaxtdan hələ o maraqlı idi.
yardımcı Mostayir'in xəritədə tapı yok idi, tapılmırdı. Google'a o hamısın salmışdı. Yəni deməyim o ki, şu evlatlarımı da yardımlı ilə nəfəs aldırıram. Onları bağlamışam öz rayonuma, necə mən istəyirəm. Onlar da burayla fəxr edirlər ki, yardımlıdırlar. Baxmayaraq Bakıda böyüyüblər, Bakıda doğulurlar. Amma həmişə soruşanda haradasan deyir ki, o stayirdən, yardımlı o stayir çəkdir. Çox gözəl. Bu da hamısı ailə tərbiyəsindən və doğma yurda bağlı olacaq. Əhsən deyirik sizə. Vay oğlum. Asafan Əlim, nəsə sən də axı Dəlləkli kəndindən və Dəlləkli kəndinə boy verən bu gün ziyalılarımız, qonağımızdır. Həqiqətən xoşdur bu günləri. Biz İlham kəndi, Dəlləkli Ustayir Əlməli fərq eləndir. Elə bizə də mən adətən bir gedirik kəndlərə, bizə deyilər, hamısı mənim Ustayir Əlməli biz arafatdır da bu pandemi yayılandan sonra deyilə haradasa dedi dəllərdə, deyilə mən dəlləli deyim, deyilə mən xəstəli ya. İndi həqiq belədir, indi biz, məsələn, məktəblərdə bir dəqiqə elə bir pandemi ucubatından, ümumiyyətlə, təhsilə biraz soyuq münasibət var, hafız məli. Təhsil demək olar ki, geriləyir. Bütün dünyada belədir. Bəli, hər yanda belədir. İndi o star məktəbi biz də orada, mən də orada oxumuşam, mən də orada təhsil almışam. Yəni, əlbəttə öz müəllimlərimizə borcluyuq. Amma indiki gənclərə tövsiyəmiz nədir? Tövsiyəmiz odur ki, oxusunlar. Məsələn, Hafiz müəllim, İsteyir Nur müəllim oxumasa da bu səviyyə gəlib çıxanməz də. Yəni, o təhsilin hesabını açsan qazanırlar, şöhrət qazanırlar. Yəni, bugün təhsilə, o stayilə, dəllərlə yox. Bütün yardımı bu insanları tanıyır və biz üçün fəxridir. Yəni, biz həmişə sizdən qürur duyuruq. Məsələn, nə zaman Hafiz müəllim, demə olar ki, Hafiz müəllim, sizin biografiyada var da, televiziyanın, əsr televiziyada Əli müəllim bu iş deyil. Liderdə, ictimaiyyədə, mədəniyyətdə, ASTV-də, yəni bütün kanallarda fəaliyyəti var. Həm yəni, savadına görə. Bir də bağışlayıb, bəzi layihələr var, mən xəbər tutmuşam da heç. Hafiz müəllim bayaq dedi ki, çox təvəzzükələr adam. Hə, bir də bir çox layihələr var, özü işləyib, başqasının adını gedir. Ona görə, yəni, əlbəttə ki, bayaq dediyiniz fikirlərdə şərikəm ki, o intellekt, o oxumasaydı, o intellekt olmazdı yaxı. İstərsən. Ona görə şagirdlər, yəni, örnək göstərmək. Buyurun. Hə, ona görə mən deyirəm. Yəni, mən Dünya TV-də çıxış zamanı, mən çıxışdan öncə Hafiz müəllimə bir getmişdi Dünya TV-cəsinə. Həqiqətən mən hiss elədim ki, oradakı o rəhbər heyət yoxdur Dünya televiziyasında. Hafiz müəllimə məsləhət aldı. Həqiqətən, böyük idi. Məsələn, mən o qədər sevindim, bir yaxın adam kimi öz həmkəndim, dedim, mən gör, bunun nə qədər səviyyə var. O televiziyada, məsələn, görürsünüz, yəqin Əli müəllim çıxış eləyəndə. Bəli, bəli. Sən bir Mirşahindir, çox adam bəzi şeyləri, indi bəzi adam çatmır, məsələn, Mirşahindir, savadlı adamdır, həqiqətən. Bir Mirşahindir danışanda, bir də Hafiz müəllim danışanda adam həqiqətən qürur keçir. Yəni, bunların danışığı belə qeyri adı danışır. Məntiqdir. Məntiqdir. Hələ dik dosyası, sənin kimi dik dosyası, Allah da elədir, həqiqətən. O qədər gözəl səs verir mi? Allah sizləri var eləsin, həqiqətən bizim bir xoş oldu. Yəni muzeyimizə, o nətər deyim, bizim Beynəlxalq Muzeylər günündə bizim bir çox qonaqlar oldu, gəldi bizi təbrik eləmək. Yəni bu video süjeti hazırladım, yəqin ki, onlar paylanılır, Əli müəllim siz paylamışsınız. Yəni, bu gün də bizim xoş oldu, həqiqətən. Mən Hafiz müəllimi görmüşdüm, xala olur, bizə xala olur, yəni. O nətər adına mən zahidim, mən el durum, diri gözlü, dayısıyım, dayıları. Allah salamatın, Allah sizləri var eləsin, bizim fəxrimizsiz, qürur yerimizsiz. Nə zaman yolu düzsə, elə gəlin ziyarət edin. Yəni, o xoşbəli odur ki, siz o bəzədən var, məsələn, şəhərə, bazara gedəndə bir növ öz doğduğu torpağı yardan çıxarılır. Elə bir, məsələn, yardımdan boyatmayın. O da yaxşı alamət deyil. Amma oğuldu, o ürəyində, qəlbində həmişə o doğduğu torpağa, o necə deyir, elə o bay olursa məhəbbəti var. Yəni bu məhəbbəti öz, bu sevgi öz əskilməsin qardaşlar. Çox Allah sizləri bizlərə çox görməsin, var olsun. Sağ olun. Xoş olun. Çox sağ olun. Yəni bir daha hər kəsə minnətdarlıq edirik. Və sizin kimi ziyalılar bizim üzərimə böyük məsuliyyət qoyur, öz işimizdə. Biz də çalışacaq ki, bu xəzinəni daimi təbliğ edək. Daimi qoruyaq və gələcək nəsillərə. Həm də burdakıları
bir növ gənc nəslə çatdırmaq. Buna görə həm sosial şəbəkələrdən istifadə edirik və bundan da sonra davam edəcək. Həm də bu qapı hər zaman tamaşaçıların üzünə açıqdır. Elə buradan da çağırış edib deyirik. Gəlin, öz tarixinizi öyrənin. Bu tarix sizə hər zaman lazımdır. Çünki bizim gözəl milli mənəvi dəyərlərimizin də nümunələri burada qorunub saxlanıb. Çünki bizim babalarımız bizə çox gözəl mənəvi dəyərlər. Bugün o mənəvi dəyərlərin sayəsində bugün yardımlıda oğurluq adında bir şey yoxdur. Başqa rayonları mən başqa mənada demirəm. Amma biz qürurla deyirik ki, bizdə hər şey yəni ortalıqdadır, amma oğurluqçu ki, ictimai qınağı var, atababalardan gözəl mənəvi dəyərlər. Hər şeyə görə çox sağ olun. İndi kitablara gözüm sataşdır, bizə hədiyə gətirmişsiniz. Bəli. Onun haqqında da deyil. Mən deyim, birinci siz sözü qüvvət, yəni siz ocaq, tarix muzeyi, tarix məkan, dünəndən sabah işıq salam ocaqdır. Amma ocağı qoruyalım, səriştəsiz olarsa ocaq sönə bilər, ancaq közərə bilər. Ocağı qoruyalım, can yanısı varsa, milli sevgisi varsa, təəssüb keçdiyi varsa, ocaq həmişə gül yanacaq, həmişə ocağınız gül yansın. Bu kitablar nədir? Deməli, bizim bir şey dediyim, Azərbaycan Yazışıq Birliyi, Sumqayıl bölgəsinin sədri, Əslan Bərcandan olan, nifti evlərdən olan Gülnara Cəmaləddindir. Çox istəyirdi, qanın, həm də vətənpərvər. Və Yazışıq Birliyinin Sumqayıl bölgəsi ilbəyil müxtəlif layihələr həyata keçirir. Bizdən sizə qalan sözdür. Yəni, Sumqayıldə yaşayan şair, yazıçıların hərəsindən bir nümunə almaqla birliyin hesabına kitab çap elətdirib. Onlarda da belə bir şey eləyib, deməli, vətənim ana dilim. Yəni, bu istənilən bir məktəbdə, məktəb uşağında, hər hansı bir təqdim günlərində, vətənpərvərliyi ilə bağlı, milli düşüncə ilə bağlı şeylər, ən yaxşı nümunələr burada vardı. Və bir də Feyzi Mustafayev var, bizim Ostağın kəndində. Bəli, unudulmaz yarımız. Mənim üçün haradasa, rəhmətli. Onun kitabı çıxmışdı Əli Kərim haqqında, məşhur Talis Şair Əli Kərim. Amma bu kirli əlifbası qaldı. Yazıçılar bilir, Sumqayıl bölməsi yox. Bunu çevirdi Latin. Latin əlifbasında. Və bunu da çox maraqlı bir kitabdır, həm də Bostaylardır, Feyzi Mustafayev bu da. Və bu kitabları mən sizə, yəni Gülnara xanım bildi ki, mən muzeyə gəlib, dedi təbii ki, mən gedəmirəm. Hər halda kitabların da olması daha yaxşı olar muzeydə. Bizdən ona təşəkkür çatdırın, salam söyləyin və onun da yaradılığını biz izləyirik. Həm də o ziyalıları başına yığır, ədəbi yazarları bir Molla Nəsrəddinçi ənənəniz davam etdirir, ona bir alqış verir, işinə də də uğurlar arzulur. Sağ olun. Sizlər də var olun. Xoş oldu. Bu ömrə günə yazılan bir məqam oldu. Doğrudur. Çox güzel. Çok sağ olun. Biz sizinlə fəxr edirik. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Allah sizə sağ olun.